Artık dördüncü gün devam eden dövüşlerde Azerbaycan ordusu uğurlu ameliyat geçirerek strateji yükseklikleri işgalçılardan azat edip bir neçe yaşayış mentegesini işgaldan azat edip uzun fasileden sonra biz bu torpaqlara qayıtmışıq. Bu torpaqlarda öz bayrağımızı sancmışıq. Ve artık bu torpaqlardan hiç kim bizi çıkarabilmez. Sentyabrın 29-undan 30-una keçən gecə Azərbaycan ordusunun Harop dağıdıcı dronu dəqiq zərbə ilə Ermənistan silahlı qüvvələrinin bir generalı, bir neçə polkovniki və digər yüksək rütbəlilərinin olduğu bunkeri dağıdır. Səhər saatlarında düşmən bölmələri Tərtər şəhərini artilleriya ateşinə tutur. Biz hazırda report olaraq Tərtər rayonundayıq. Ermənistan silahlı birləşmələri dinc əhalini hədəf almaqda davam edir. Ateş nəticəsində dövlət qurumlarının inzibati binalarının yaxınlığına top mərmisinin düşməsi nəticəsində 7 nəfər mülki şəxs yaralanır. Mülki infrastruktur obyektlərinə isə ciddi ziyan dəyir. Ermənistan silahlı qüvvələrinin artilleriya bölmələri Göranboy rayonunun aşağı Ağcəkənd kəndini ateşə tutmağa başlayır. Cəbhənin Ağdərə Tərtər istiqamətində mühasirəyə alınan erməni qüvvələri artilleriya vasitələri ilə məhv edilir. Ermənistanın dağ atıcı diviziyasının tanışında yerləşən dağ atıcı alayının taboru ağır itkilərə məruz qalır, şəxsi heyət müdafiə mövqelərini öz başına tərk edərək qaçmağa başlayır. Köməyə gələn Ermənistan ordusunun ehtiyat qüvvələri Azərbaycan ordusu tərəfindən dəqiq atəş zərbəsi ilə məhv edilir. Əks hücum əməliyyatı başlayandan indiyə dək düşmənin 2300-dən artıq canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-dan artıq tank və digər zirehli texnikası, 200-dən artıq artilleriya, yaylım atəşli raket sistemləri, minatan, 25-dən çox hava hücumundan müdafiə vasitələri, 6 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50-dən artıq tank əleyhinə vasitələr, 55-dən artıq avtomobil texnikası məhv edilib. Ermənistan ərazisindən havaya qalxan 2 Su-25 tipli təyyarə dağa dəyərək partlayır. Ordumuz Tanaşendə düşmənin 2 tankını məhv edir. Ermənistan silahlı qüvvələrinin Füzuli istiqamətində yerləşən 4-cü taboru və Ağdərə yaşayış məntəqəsində yerləşən qərargaha zərbə endirilir. Döyüşlərdə Ermənistan silahlı qüvvələri Toçka-U taktiki raket kompleksini tətbiq eləsə də, hərbi texnikanın köhnə və keyfiyyətsiz olması səbəbindən atılan raketlər partlamır. Ermənistan silahlı qüvvələri Füzuli rayonu Horadiz şəhərində yerləşən yanacaq doldurma məntəqələrinin birinin yaxınlığına top mərmisi atır. Ağdərə istiqamətində gedən döyüşlər zamanı Ermənistan ordusunun darmadağın edilən taborunun döyüş bayrağı və sənədləri ələ keçirilir. Döyüş əməliyyatları nəticəsində Ermənistan ordusunun 8 ədəd BM-21 Qrad yaylım atəşli reaktiv sistemi məhv edilir. Müharibənin 4-cü günündə Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalında müalicə olunan yaralı hərbçilərlə görüşür. Bizim əskərlərimiz xilaskar əskərlərdir. Erməni əskərləri, işğalçı əskərlərdir. Fərq bundadır. Biz öz torpağımızda vuruşuruq. Erməni əskəri başqa dövlətin torpağında, Azərbaycan torpağında ölür. Və mən erməni xalqına üst tutub demək istəyirəm ki, onlar öz rəhbərliyinin çirkin əməllərinin girovuna çevrilməsinlər. Dövlət başçımız Azərbaycan xalqı qəhrəman xalqdır ki, sizin kimi övladları var deyir. Siz gənc yaşlarınızda böyük qəhrəmanlıq göstərib, şücaət göstərib, vətən uğrunda şərəflə vuruşub, öz adlarınızı Azərbaycan tarixinə yazdırmışsınız. Yaralı hərbçilərimizin və eyni zamanda şəhid olmuş hərbçilərimizin valideynləri qarşısında baş əyirəm, onlara öz adımdan, Azərbaycan xalqı adından təşəkkürümü bildirirəm. Qəhrəman övladlar yetişdiriblər və əminəm ki, onlar və bütün Azərbaycan xalqı sizinlə qürurdur. Biz zəfər çalacağıq,
Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Şəhid anaları və ailələrinin dərdini öz doğması qədər əziz tutan Mehriban Əliyevanın ürəyi hər bir Azərbaycan anasının ürəyi ilə bir döyündü. Qarabağ Azərbaycandır və Azərbaycanın kövrək qəlbli anaları da qalib Azərbaycanın qalib analarıdır.